Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyə Respublikasının ölkəmizdə yeni təyin olunmuş fəvqəladə və səlahiyyətli səfiri Cahit Baxçı ilə görüşüb. Ali Baş Komandanın tapşırığı ilə Azərbaycan ordusunun Türkiyə Silahlı Qüvvələrinin standartlarını uyğunlaşdırılması istiqamətində aparılan islahatların davam etdirildiyini qeyd edən Müdafiə Naziri hər iki ölkənin ordularının müxtəlif qoşun növlərinin, o cümlədən xüsusi təyinatlı qüvvələrin cəlb edilməsi ilə keçiriləcək birgə hərbi təlimlərinin sayının artırılmasının nəzərdə tutulduğunu diqqətə çatdırıb. Tovuz döyüşlərinin il dönümü ilə əlaqədar Azərbaycan xalqına baş sağlığı verən Cahit Baxçı vətən müharibəsində qazanılan qələbə münasibəti ilə xalqımızı təbrik edib, şəhid olan hərbi qulluqçulara və mülki şəxslərə Allahdan rəhmət, yaralılara isə şəfa diləyib. Türkiyəli səfir ölkəsinin hər zaman Azərbaycanın yanında olduğunu qeyd edərək, ordumuza bundan sonra da hər tərəfə dəstəyin göstəriləcəyini bildirib.